Hərdən o ürəyimizə uşaqlıqdakı o yediyimiz tortlar düşür ha, ballı tort. Bax, eynən həmin tortdur. Dəhşətdir dadı. Qazana əlavə edirəm bal. Miqdarlarını videonun alt bölümündə qeyd edəcəm. Çox az vamxodda balı qarışdırıram. Gördünüz ki, biraz köpükləndi, onda soda vururam. Biraz da köpüklənəndən sonra Marylandın yağından istifadə edirəm. İlahi qızlar, necə dadlı bir yağ imiş. Mən bunu niyə kəşf eləməmişəm bu günə qədər? Dəhşət dadlıdır. Mütləq alın, şirniyyatlarınızda, yeməklərdə istifadə edin. Yağı əlavə etdikdən sonra qazı söndürürəm. Kənarda biraz vamlaşır. 5 dənə yumurtaya biraz duz, şəkər tozu əlavə edirəm. Tam ağarana qədər mikserlə çalıram. Məndə kənd yumurtası olduğuna görə tam ağarmadı. Daha sonra ilıqlaşmış ballı qarışımı əlavə edirəm. Un əlavə edirəm, qarışdırıram. Mən qoz ləpəsi də vurdum. Dəhşət dadlı olur. Duxovkanı yandırıram 160 dərəcədə alt üst rejimdə. Soba listinə əlavə edirəm. 10 dəqiqə hazırdır. Daha sonra 4 hissəyə bölürəm. Soyuduqdan sonra korjları kremləyirəm. İstədiyiniz kremdən istifadə edə bilərsiniz. Mən qaymaqla skuşonlu qarışımından istifadə etdim. Çox dadlı olur. Üstünə isə kənarlarından çıxan ovuntuları əlavə elədim. İnanın, gözləməyə belə ehtiyac yoxdur. Heç 15-20 dəqiqədən sonra kəsib süfrəyə təqdim edə bilərsiniz. Dəhşət dadlıdır. Yeyəndə belə eləyəcəksiniz. Ayda, eynən uşaqlığımdakı tort.